Hörmətli izləyicilər, son hadisələrdən belə aydın olur ki, Fərroq kəndinin və yüksəklikinin hərbiçilərimiz tərəfindən nəzarətə götürülməsi tək ermənlərin iç üzünü, hansı xislətin sahibi olduqlarını, insanlığa qarşı törətdikləri vəhşliyin, qətli amın, soyqırımın üstünü açmadı, eyni zamanda rəsmi Moskva'nın da müttəfiq elan etdiyi ölçüyə qarşı xəyanətinə güclü saldı. Yaranan bu gərginlik fonunda Ermənistan baş nazirinin Azərbaycanın martın əvvəllərində təqdim etdiyi 5 maddəli sülh paçədi ilə bağlı dəyişməz ritorikasından çıxış etməsi ona bunu söylətdirən var iddialarını artırdı. Amma Bakının bu təzi qarşısında bir addım belə geri çəkilməməsi qarşı tərəflərdə bir xaos, bir həyəcana səbəb olmağa başlayıb. Erməni qardından uzun illər Azərbaycanə qarşı istifadə etməyə çalışan hava adalları bu gündə eyni ssenaridən çıxış eliyərək rəsmi Bakını dalana dırənəcəyini düşünsələr də, hesabı onları yanıltdı. Vətən müharibəsindəki parlaq zəfəri ilə dünyanın iqtisadi inflyasiyası ilə üz-üzə qaldığı belə bir vaxtda istər nəqliyyat, lojistika, istərsə də geosiyasi proseslərə dərhələ imkanlarının genişlənməsi baxımından Bakının artan çəkisi köhnə qitənin əsas beynmərkəzlərinin Azərbaycana marağının daha da artmasına səbəb oldu. Bəsə zamanında ona qarşı olan beynəxar siyasi dairələr, regional və qlobal problemləri Azərbaycanla hesablaşmadan həll etməyin mümkün olmayacağına inandıran baxı. Balanslı xarici siyasət ilə hər ötən gün özünə daha çox diqqət və inam artırır. Elə bunun nəticəsidir ki, son zamanlar Azərbaycanın paytaxtına səfər etmək istəyən xarici diplomatların, nüfuzlu dövlət və hökumət adamlarının sayı durmadan artır. Xüsusilə də son zamanlar bu artıq bir adət halına almağa başlayıb. Azərbaycan müstəqilliyini bərpa etmə Diyi gündən bu zamana kimi son 31 ildə Qərb paçı ilə əməkdaşlığa, münasibətləri istiləşdirməyə bu qədər diqqət yetirməyib. Bu dərəcədə açıq nümayişdə etdirməyib. İki gün əvvəl atətin hazırda fəaliyyətli olan prezidentinin Bakı səfəri, Azərbaycan prezidenti ilə keçirilən görüşdə səsləndirilən bəyanatlar, ardından Avropa Şurasının baş katibi Maria Peçinoviç Burçin aprelin 4-də Baqıyə nəzərdə tutulan iş üzər səfəri dilənlərin təsdiqidir. Bu xronikanın ən gözlənilən səfəri isə Azərbaycanın prezidenti aprelin 6-sında Avropa İttifaqı prezidenti Şarl Əlmişelin dəvəti ilə Brüsseldə olacaq. Ki, son aylarda Ali Qurum rəhbəri ilə Azərbaycan lideri arasında bu artıq 3-cü belə görüş olacaq. Son 1 həftə ərzində beynəlxalq təşkilat rəhbərlərinin Bakı ilə birbaşa təmas qurmaq istəkləri görünür, Moskvada ciddi narahatlıq yaratmağa başlayıb. Söz gedən görüş öncəsi 2 gün əvvəl Kremlin rəhbərinin Brüsseldə bir masa arxasında oturacaqları gözlənilən Azərbaycan və Ermənistan rəhbərləri lərinə telefon zəngi. Əgər Rusiyanın Cənubi Qafqazdakı mövqeyinin qərb tərəfindən ilhaq cəhdini aradlığından irəli gələn bir məsələyə bənzəsə də, Putinin son 1 sutkada 3 dəfə Paşinyana telefon açması məsələni başqa yerə daşıdı. Putinin son 1 sutkada Paşinyanla 3 dəfə telefonla əlaqə saxlaması üçün bu qədər önəmli nə ola bilər? 1. Belə nəticə çıxa bilər ki, Putin Brüssel səfəri öncəsi Paşinyana qısa zamanda bu qədər zəng etməklə ona etibar etmədiyini göstərir. Ona bəzi məsələləri xatırlatmaqla Moskvanın maraqlarını bu danışıqlar prosesindən nəzərə alması barədə tapşırıqlarını son dəqiqəyə qədər verməkdə faydə hiss eləyir. Kremlin rəhbəri özünü Qərb'in qucağında daha güvəndə hiss etdiyi hakimiyyətə gəldiyi ilk gündən hər kəsə məlum olan Nikol Paşinyana Avropanın çöbəyində yenidən belə cəhdlər eləyəcəyi dəqiqdir də onu hansı ağibətin gözləyəcəyini başa sala bilər. 2. Putin Ermənistan'a Xocalı ətrafındakı son hadisələrə görə məsuliyyəti öz üzərinə götürməyi, buna görə Brüssel'də Azərbaycan prezidenti ilə görüşdə Qarabağdakı təxribatlara görə sülm məramları ittiham eliyərək, məs bu tapşırıqların Moskva'dan gəldiyi barədə ağzından nəsə qaçırmağından narahat olduğu üçün Erməni baş nazirə diqqətli olmağı, belə sə buraxmamağı ilə bağlı narahatlığını gizlədə bilməyə bilər. Rusiya Azərbaycandan bəs qorxurmu? Xeyr amma Ukraynadan ölüm qalın müharibəsinin getdiyi bir vaxtda sanksiyalarından manevr imkanlarının xeyli məhdudlaşdırıldığı bir zamanda digər regionda ən etibarlı müttəfiqi, ticarət tərəfdaşı olan Azərbaycanla münasibətlərin gərginləşməsi Moskvanın ən son arzuladığı məsəl ola bilər. Nəzərə alsaq ki, Rusiyanın Azərbaycana hərbi müdaxiləsi üçün Şuşa bəyannaməsi və 22 fevralda Moskvada imzalanan müttəfiqliy sənədləri fonunda şərait və imkanlar sıfıra bərabərdir. O zaman Rusiyanın başqa seçimin qalmadığını düşünür düşünə bilərik. Belə vəziyyətlərdə Cənubi Qafqazda 44 günlü mübarizə ilə bir çox məsələlərdə rəçahlar əlində cəmləşdirə dəyərli regional və qlobal proseslərə müdaxilə imkanını yağalayan Bakını göz görə-görə itirmək Rusiya üçün Ukrayna mübarizəsinin təlliyi qədər narahatlıq doğuran məsələdir. Bu səbəbdən də Rusiya tarixən Cənubi Qafqazda türk dünyasına bir təzyiq məqsədi ilə köçürlərək Azərbaycan və digər qonşu dövlətlərin ərazilərini işğalləməyənlə süni şəkildə yaradılan Ermənistanın regionda hansı məqsəd də xidmət etdiyini rəsmi irvana xatırladaraq borcumu sona qədər qaytar mesajı verməyənlə paşinyandan status və sül mövzusunda manipulyasiyalardan əl çəkməyərək Bakı üçün narazılıq yaratmaqda davam etmələrini istəyə bilər. Beləcə Kreml Erməni amili nəticəsində bölgədə gərgin durumu davam etdirməklə Azərbaycana bu yolla təzyiq imkanını əldə edin verməməyə çalışa bilər. Laçin rəsmi Bakı bu fürsətdən Qarabağda yarımçıq qalan bəzi məsələləri tamamlamaq, üçtərəfli bəyanatların icrası prosesini tez bir zamanda həll etmə fikrində olduğunu gizlətmir. Azərbaycan prezidentinin son açıqlamalarından belə anlaşılır ki, rəsmi Bakı Brüssel görüşünün hansı nəticəyə nail olacağını gözləyir. Bu Ermənistan üçün ya tamam ola bilər, ya da davam Prezident Ilham Əliyev adətən fəaliyyətli olan sədri Zibin Evranovun başlığı ilə dəyərləndiriyi nümayəndəliyətini qəbul edərkən etdiyi, ümid edirəm ki, bu görüş məhsuldar olacaq. Çünki artıq bir neçə görüş olub və biz Azərbaycanla Ermənistan arasında sülhə doğru irəliləməliyik. Mümkün olduğu qədər qısa müddətdə sülh sazişini imzalamalıyıq. Azərbaycan bizim baxışımıza uyğun olaraq bu razlaşmanın əsas prinsiplərini təqdim edib açıqlaması ilə həm Ermənistana, həm istər də qələbə istərsə də ona himayədarlığı eliyən digər havaçarlarına çox önəmli mesaj vermiş oldu. Dövlət başçısı bununla Azərbaycanın 44 günlük haqlı müharibəsinə görə təzyiqlər eləyən, müqaviləni dayandırmasını tələb edən beynəlxalq təşkilatlara, bir çox dövlətlərin başçılarına çatdırdı ki, üçtərəfli müqavilənin imzalanmasından il yarım keçsə də, bu müddət ərzində Ermənistan rəhbərliyi ilə müxalif kanallar vasitəsilə təmas qurulsa da, razılıqlar əldə olunsa da, İrvan yenə üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməkdən imtina eləyir. 30 illik işğal dövründəki kimi manipulyativ addımlarına ara vermir, destruktiv vəgə nümayiş etdirir. Dövlət başçısı bu bəyanatı ilə eyni zamanda sözgedən dairələrə artıq vaxt vədə yetişib, Brüssel görüşü sülh müqaviləsinin imzalanması üçün həlledicil olmalıdı xəbərdarlığını eləyib. İlham Əliyevin bu açıqlama zamanı qısa müddətdə ifadəsi Azərbaycanın artıq danışıqların bir fayda verməyəcəyini anladığı, boş-boş vaxt itkisinə yol vermək fikrində olmadığını qarşı tərəfə bildirmək məqsədi daşıyırdı. Bizə ümid etmək qalır ki, bari bu dəfə Ermənistan rəhbərliyi Azərbaycanın bu xəbərdarlığını məhəl qoyar və beləcə daha böyük fəciətlə üzləşmək riskini gözə almayaraq rəsmi Bakının təklifinə vaxt itirmədən hə diyər. Hörmətli izləyicilər, videonu sona qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Bu cür videoların davamı üçün isə kanalımıza abunə olun və bildiriş düyməsini aktivləşdirin. Növbəti videomuzda yenidən görüşməyə ümidilə. Hələlik.